اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاه والسلام على نبينا محمد وعلى اله واصحابه اجمعين اما بعد السلام عليكم ورحمه الله وبركاته الله الرحمه وبركاته olsun bütün Dəyərli Süleymanlar və dəyərli dinləyicilər. Bəli. Şeytanmı, yoxsa nəfsmi? Bunların hansı daha şiddətli düşmənimizdir? Halbuki bunların ikisi də düşmənimizdir. Allah Subhanahu taala Qurani-Kərimdə bunların ikisini də düşmən olaraq bizə elan etmişdi. Biz sadəcə olaraq bilmək istəyirik ki, hansı daha şiddətlidir. Bəli, bu hətta elm adamlarını belə maraqlandırmış və onlar da fərqli fikirlər irəli sürmüşdürlər. Bəziləri şeytanı daha güclü, daha önəm önəmli bilmiş, bəziləri isə bunu nəfsidir demişdir. Nəfsdir daha güclü olan düşmənimiz demişdi. Və biz də bunun izini çıxaraq özümüz üzərində bir araşdırma apararaq biz daha hansından daha çox ciddi şəkildə qorunmalıyıq deyə bir araşdırma apardıq. Dəyərli müsəlmanlar, unutmayaq ki bu, yəni şeytan və nəfs. İkisi də bizə bizim gözümüzə görünməyən düşmənlərimizdir. Bunlar gözə görünməyən düşməndir. Bunların ikisi də qeyb elminə daxildir. Qeyb elmidir. Yəni praktiki elmdə şeytan nədir deyə bir şey yoxdur göstərəsən budur, budur şeytan. Necə ki biz məxluqları göstərə bilirik. Bu aslandır, bu ciyurdur, bu insandır belə göstərə bilirik. Şeytanısa göstərə bilmirik. Nəfs də belə. Nəfs haradadır? Nəfs insan orqan bədəninin harasında yerləşən bir orqandır. Onu da göstərə bilmirik. Ona görə də kim bu sahədə danışdısa öz ağlı ilə danışana etibar etmə. Çünki ağllara görə düşüncələr fərqlidir. Biri-birindən çox, biri bir digərindən az düşünə bilər. Bizə lazımdır ki, Allah və Rəsulu bu barədə nə deyir. Çünki bu qeyb elmidirsə, qeybi də yalnız Allah bilir. Rəsuluna da bu barədə nə məlumat verilibsə, o onu bilir. Ondan kənarı heç nə bilmir. Hə, deməli bizə lazımdır ayələr və hədislər. Görək bu ruh nədir. Biz də bunun ışığında çıxaraq görək ki, bu ruh və e, daha doğrusu ə e, nəfs və şeytan nədir? Əvvələn biz bu iki varlıq haqqında danışaq bir az. Görək nəfs tam olaraq nədir? Və şeytan nədir? Bu barədə dərslər vardır. Amma yenə də bir başqa bir eh parantez açaq buna. Bir başqa bir çıxış açaq buna. Görək e, bu yoldan mı daha yaxşı tanıya bildik bəlkə. Allah Subhanahu taala bizə yardım etsin. Amin. Nəfs insan bədənində görünməyən bir orqandır. Yəni ruhani orqandır. Necə ki ruhumuz var, amma görünmür, hökmən var. O bizim bədənimizin nüvəsidir. Bizim cismimizi hərəkət etdirən bir batareyka deyək, bir enerji deyək, bir atom deyək, nə deyəksə budur. Yəni bədəndədir bədəni hərəkətə gətirir. Katalizator rolunu oynayır. Bədəni hərəkətləndirir, işə salır. Bütün orqanları da işə salır. Ruh. Deməli ruh var, amma görünmür. Ruhun özü də, ruhun özünün də hissələri var. Nəfs, qalb bax o ruhda yerləşən insanın orqanlarıdır. Bizim ruhumuzda yerləşən orqandır. Bir var bizim cismimizdə yerləşən orqanlar, ayaqlar, əllər, böyrək, dalaq, ürək, göz, qulaq. Bir də eyni buların hər birinin ruhani növü var. Ruhani növü, ruhun qulağı, ruhun gözü, ruhun qəlbi, bəli. Baxın, bizim dünyada qulağımız eşidir. E, daha doğrusu cismimizin qulağı bəzən eşidir. Ruhun qulağı eşitməyəndə o adam başa düşmür. Allah da kimi sevmədisə onun ruhunun qulağını tıxıyır. Ruhunu eşitmir. Ruhunu eşitmir. Cismini eşidir. Bədəninin qulağı eşidir. Amma o qulağı eşitmir. Ha deyirsən ki ey övlad etmə bu işi, getmə bu yolu. Məhf olacaqsan gəncliyin həyatın məhvolacaq. Baxın, bizə də deyilib ha. Yəni bizə yad deyil. Mənə də doğmadır o söz. Yəni özümü misal gətirirəm ki, yəni hər birimiz özümüz baramızda düşünək. Hökmən deyil dir bizdən sonrakılar barəsində düşünək. Yəni bizə də vaxtında çox sözlər deyilib. Görürsənmi, həmin vaxtı ne, heç eşidə bilməyirdik o sözü. Heç eşidə bilməyirdik. Göstərirdilər ki, bax bu işin axırı budur ha görə bilmirdik ta ki o bəlayə düşmədikcə bax bu gündə belədir gənclik görharə gedir nə qədər fəryad qopardırsan o gənc öz bildiyini yaşayır çünki niyə bəli onun ruhunun qulağı eşitmədi o sözü ruhunun gözü görmür bax belədir ona görə də Allah Subhanahu Quddusi Qurani Kərimdə deyir ki onlar görürlər Onların gözləri görər amma haqqı görməzlər. Bax görürsüz. Yəni gözü görür, baxır hər şeyə görür. Haqqı görmür. Çünki ruhunun gözü kör olub. Qulağı da belə, o birsə də belə. Deməli bizim e, cismimizin orqanları olduğu kimi ruhumuzun da orqanı var. Cismimizin orqanı sıradan çıxa bilər. Məsəl üçün bir insana əməliyyat eləyib bir ayağını kəsi bilər. Onun ruhu bitov qalır. Ruhunun ayağı kəsilməsi Biz cənnətə, cəhənnəmə də gedəndə həmin ruhumuz gedir. Amma o ruh ruh şəklində heç yerdə qalmır. Hər yerdə bir cismə girir. Ona görə də bizim dünyadakı cismimiz budur. Axirətdə də ruhumuz yeni bir cismə girəcək. O cisim ya cənnət üçün ayarlanacaq, ya da cəhənnəm üçün ayarlanacaq. Allah qorusun. Deməli, hökmən bədənimiz bir ruha girəcək. Əy, e, ruhumuz bir cismə girəcək. Necə ki Quran-ı Kərimdə də Allah Subhanahu Taala onları yeni geyimlə geyindirəcək kimi bizə məlumat vermişdi. Yəni ruhları yenidən geyindirəcək bir bədən, bir forma. Amma o bədən elə sən dünyada nəsən bucru olacaq. Biraz boyun dəyişəcək. Yəni cənnət əhli çox hündür olur. Çox hündür olur və heç bir nöqsanı olmur. Ola bilər dünyada nöqsanım var idi, göz əyri idi, qulağım biri yox idi, burnu əyri idi, uzun idi, hər nə idisə, cənnətdə heələ şey yoxdur. Cənnətdə hər kəs gözəl bir biçimdə, gözəl bir görüntü ilə və tam bir keyfiyyət ilə yaşayır. Hə, ona görə də, yəni ruhlar tamdır. Ruha bir şey olmur. Cismimizə nə olursa dünyada olur. Deməli bizim ruhumuzda yerləşən bir orqandır nəfs. Amma həmin ruh da bədənimizin içindədir. Bizdə, yəni hal-hazırda bax səndə, məndə təqribən sinə tərəfimizdə yerləşir nəfs. Bəli, nəfs sinə tərəfində yerləşir. Çünki bir şey başımıza düşdüsə, bir şey bizi sevindirdisə Sinə tərəfimizdə bir şeylər baş verir. Biz də onu çox vaxt üreylə sərf salırıq. Həman ərazidədir deyə biz elə başa düşürük ki, məsəl ürey döyüntümüz artdı, üreymizdə sevincdən bir şeylər yaranır və yaxud da ki kədərdən bir şeylər hiss edirik. Həman hisslər bizim sinə tərəfimizdədir. Allahın Rasulu da sallallahu alayhi və sallam əli ilə göstərərək sinədədir demişdi. Yəni sinə tərəfə işarə edərək burada yerləşir qəlbimiz, qəlbimiz və nəfsimiz. Bax burada, yəni sinə tərəfdə yerləşir. İndi ortalama hər kəsin boyu dəyişə bilər, hər kəsin sinə tərəfində yerləşir. Amma sinədə, yəni onu yarıb göstəriləcək orqan deyil. Necə ki bədəni yarıb ruhu göstərə bilmirik, o cümlədən ruha aid hissəl hissələri də göstərmək olmur. 1. Bu bizim nəfsimiz idi. Deməli bizdə görünməyən bir orqandır. Deməli nəfs orqandır. İkinci düşmənimiz kimdir? Şeytan. Şeytan nədir? Şeytan orqan deyil. Şeytan konkret canlıdır. Cin. Necə insan o cümlədən bir mahluqdur. İnoplanet bizə görə, müasir elmə görə ino planetdi. Qədim sözlərə görə cinidir. Cin sözü ərəb ərəbcədən görünməyən mənasını verir. Yəni gözə görünməyən məxluqlardan biridir. İblis, şeytan. Deməli, iki düşmənimizdən biri canlıdır, məxluqdur, canlıdır, hərəkət edir, insan kimi gözü, əli, ayağı vardır. Biri isə bizim içimizde yerleşen organdı. Hə. Deməli bu iki düşmən nə edir? İblis bizi bize zərər vermək için bizim nefsimize girerek orada bir şeyler oyadır. O şeyi oyadır ki, o bizi məhv edəcək. Necə ki bu günləri həyatın nizamını dəyişə bilib iblis O şeyləri dünyada həvəsləndirib ki, insana maraq yaradır o şeylərə ki, hamı onu məhv edir. Əxlaqsızlıq, uyuşdurucu, rüşvət, intiqam, bax bütün bunlar insan həyatını məhv edir, amma bütün bunları yaradan, ortaya çıxardan iblisdir. İblisin özü bunu etmir ki. İblis bunu Bu həvəsi bizə baxır. Bizim burda nə həd nəyə daha, daha çox meylimiz var. Baxır, zinaya meyli çoxdursa, zina barəsində bütün həvəsləri qəlbində oyadır. Bəli, bəli. O zinaya aid, qumara aid bütün həvəsi qəlbində oyadır. Və beləliklə də sənə zina etdirəcək, haram bir işi gördürəcək hədəfi sən hədəfləyirsən insan da belə insanın nəfsi də elə bir orqandır ki eyni qurt kimidir yəni canavar kimidir bir şeyi hədəfləndisə yəni gözü bir şeyi tutdusa tamam onu tutduqdan sonra heçnə onu onun dişindən ayıra bilmir baxarsan ki bəzən bir canavar iki öz çəkisində bir qoyunu dişi ilə tutup ündür səperdən hopbanıb qaçır. Yəni o ki onu tutdu heç vaxt buraxmayacaq. İtlərdə də o xasiyyət vardı. Baxın, bəzən görürsən ki, bir it başqa bir iti mi və ya da nə isə tutub onu 10 on nəfər döyür, o onu buraxmır. O itin canı ağrıyır, amma onun xasiyyətidir, tutduğunu buraxmır. Tutubdur deyə buraxa bilmir. Sən onu öldürsən də buraxmır. Ta ki bir yolu vardır ki, hansı nədirsə O zaman onu ən sonda buraxa bilər. Bax eyni nəfsimiz də belədir. Bizim nəfsimizdə, yəni içimizdəki həvəs orqanımızda bir şey həvəs tutdusa, insan onu buraxmır. Necə ki uyuşdurucu qəbul edən gənclərimiz bilir ki, bu məni məhv edir. Göz yaşı tökərək ağlayır, amma ondan qırıla bilmir. Eyni o, o kuduz heyvan kimi nəfsimiz tutub buraxmır. Biz ağlayırıq, bizdən əl çəkmir. Göz yaşı tökürük. Allah'a yalvarırıq, o nəfs tutduğunu buraxmır. Hə, deməli biz bu iki düşməndən biri ki var, canlıdır, qırağdan bizə impuls verir. Digəri iki var, bizim içimizdədir, orqandır. Hə, bax bu iki düşmənin əvvələn tərifi bu idi. Yəni biz bunları tanıyaq. Deməli, bunları tanıdıqdan sonra biz görürük ki, diyəsən, ən güclüsü nəfsimizdir. Nəfsimizdir. Niyə? Çünki o həmən nəfs, həmən nəfs şeytanda da var. Cinlərdə də var. Heyvanda da var, insanda da var. Hər kəsdə nəfs var. Yəni bir şey istəyir, etmək istəyir. Halalı da var, haramı da var. Hə, Bağ, yəni insanın istədiyi ki var, nəfsdir, içindədir. Deməli vaxt var idi, İblis yaxşı adam idi. Yaxşı məxluq idi. Adı Əzazil idi. Əzazil. Abdulhar, adı Əzazil və Bid Haris idi. Haris onun adı idi. Normal qul idi, Allah'a səcdə edirdi. Mələklərin arasında yaşayan bir cin tayfasından bir övladı idi. Hər iş qaydasında idi. Allah Subhanahu Allah bir gün ona əmr etdi ki: "Adəmə səcdə et." Onda İblis yox idi ki. İblis yox idi, şeytan da yox idi. Bəs bunu yoldan çıxardan nə oldu? Niyə o İblis azdı? Niyə yoldan çıxdı? Kafir oldu. Ha, hə, deməli onda şeytan yox idi. Şeytan elə bu özü olacaqdı gələcəklə. Bəs onu yoldan çıxardan nə idi? Onun nəfsi idi, nəfs. Bəli, deməli şeytanın özünü də yoldan çıxardan şeytanın nəfsidir. Bəli, bu bizə elə sübutdur ki, elə bu yetər ki bizə. Nəfsimiz şeytandan güclüdür. Çünki şeytanın özü vaxtı ikən onu azdıran onun nəfsi olmuşdur. Həmin vaxtı şeytan olmamışdı. Bəli, dəyərli müsəlmanlar, indi siz baxın. İçimizdə şeytanın özünü azdıracaq bir orqan var ikən şeytan özü qəsdən bizi kənarda düşmən axtatdırır, kənarda biz özümüzdə axtarmırıq. Niyə? Çünki çox maraqlıdır. İnsanın ən qorxulu xasiyyətlərindən biri də budur ki, İnsan hələ özündən razıdır. Mən də, sən də. Hələ nə baş verir biz özümüzü haqlı görürük. Bax, bu da bir oyundur. Özümüzü haqlı görməyimiz. Siz bir gözünüzün önünə gətirin. Nə iş baş versə, insan desə ki, mən edim günahkar. Əlini qaldırıb deyil, mənəm günahkar. Bax bir hadisə baş verdi, insan əlini qaldırıb deyir, e, "Haqqınızı halal edin. Bunu mən etdim." heç kas etməyib, axtarmayın bunu kimdəsə. Gör, belə olandan sonra biz nə qədər böyük bir problemin çarəsini tapmış oluruq. Baxın elə məhkəmələr olur, məhkəmədə onlarla insan gedir, bir nəfərə sübut eləmək istəyir ki, bu sensən. Buna canlı çəkiliş, səs yazısı, şahidlər, hadisələr, hadisə yerindəki e, əşyalar Hamıla sübut eliyəndən sonra bu susur deyir ki, hə, indi mənə sübut elətdilər. İndi bu vaxtında bir kəlmə ilə desəydi, gör nə qədər işin qabağa alınırdı. Heç bizim məhkəmələrə ehtiyacımız yox idi. Heç düşmənçilik də olmayacaqdı, inanırsınız? İnsan etiraf eləsəydi yerində, heç düşmənçilik də bu qədər böyük olmur. Düşmənçiliyin səbəbi üstə açılmamaqdır. Baxın, görün bizim nəfsimiz Nə qədər güclüdür ki biz hətta düşməni çöldə axtarırıq halbuki o bizim içimizdə idi. Şeytan bizi hədəfdən yayındırır ki əsl düşməni tapmayaq. Çünki biz əsl düşməni tapsaq ki bizim nəfsimizdir, inanın ki şeytan çöllərdə sərgərdan gəzəcək. Heç kəsə bir şey eləyə bilməyəcək. Siz bilirsiniz, Allahın rəsuluları və yaxud da ki Allahın rəsulunun səhabələri Əbu Bəkr, Ömər, Əli kimi şəxslər. Bunlar niyə çox qiymətli adamlardı? Çünki bunlar vaxtında tapdılar ki, düşmən nəfsimizdir. Onlar da tam nəfslərindən qırılmıb ha. Adını çəkdiyimiz Əbu Bəkr, Ömər, Əli, Həsən, Hüseyni, onlar da həyatlarında bir xeyləm nəfslərinə təslim olublar. Nəfs onlara da bir şeylər elətdirib. Anla, amma bizimlə müqayisədə onlar 1%dısə, biz 100% bədbaxtçılığın içindəyik. Yəni onlarda 3-5 hadisələri vardır ki, nəfsə uyub belə hadisə baş verib. Hə. Deməli, amma onlar tapmışdılar ki, bu nəfsdir. Deməli, insan tapsa ki, düşmənim əslində içimdəkidir. Şeytanın hiləsi aşağı düşür. Çünki hədislərin də birində Allahın Resulü sallallahu alayhi və sallam buyurmuşdur ki: "Ədi adubuka nafsuka allati bayna janbayka." Sənin ən qatı düşmənin nəfsindir. O nəfsi ki, sənin içindədir, içində. Bu hədisin Albani zəifdir demişdi. Amma ibrət olaraq çox önəmli bir məlumatı bizə verir. Sənin ən böyük düşməninin sənin içindədir. Deməli o şeytan deyil, şeytan bizim içimizdə deyil. Şeytan bizi və, bizə vəsfəsə verir. Qıraqdan fikir atır başımıza. Başa yox ha, nəfsimizə fikir atır. Yəni bu nə yeməli məxluq məhsuldur. Ha bunu yesəm bir dadlıdır. Halbuki O dadlı deyil, acıdır, amma səni sarxoş eləyəcək. Və yaxud da ki, bu ürçdürucüdür. Bu keyf ilə başa gəlmir, çətin başa gəlir. Amma bunu etdikdən sonra uyursan. Hə, deməli şeytan fikri başa atır, nəfsə atır, nəfs isə onu bir fırladır. Elə ki tutdu onu və salam ayəni də qabağına qoysun, ayəyə əməl eləyə bilməyəcəyi. Faktları qabağına gətirsən ki, atan etdi bu günlərə qaldı. Babaların bu günlərə qaldı bu işi görməklə. Xeyri yoxdur, düzəlməyəcək. Başa salsın ki, səndən qabaqdakılar Allah'a şərik qoşdular. Əbədi cəhənnəmə düşdülər. Getmə bu ocağa, getmə bu pirə. Amma nəfsi tutubdur deyə, o deyir ki, xeyr, mən gedəcəyəm, mənim övladım olsun deyə. Və yaxud da ki, filankəs getdi, onun işi düzəldi. Bax, nəfsi tutubsa onu, heçcür onu ondan almaq olmur. Ona görə də, bəli, deməli şeytan fikri atır, amma içindəki onu həyata keçirir. İndi bizim əsl düşmənimiz kimdir? Əlbəttə ki, nəfsimiz daha şiddətlidir. Allah Subhanahu Taala Qurani-Kərimdə Qaf surəsi 16-cı ayədə belə buyurmuşdur: Və ləqəd xələqnal insana və nəələm mə təvəsusu bihə nəfsu və nəhnu əqrəbu ilayhi min hablil vərīb İnsanı biz yaratdıq. Və biz bilirik o insana vəsfəsə verən nədir? Onun nəfsinə nə vəsfəsə verir? Biz onu bilirik. Hə, deməli nəfsinə Vəsfəsəni verən nədir? Yəni onun nəfsinə fikirləri göndərənin nə olduğunu biz bilirik. Biz insanın şah damarından da ona yaxınıq. Yəni sənin nəfsindən də yaxındır Allah sənə. Heç bir kənarda kənara getmə. Allaha sığın, Allah səni bu baladan qurtulacaq, qurtaracaq. Deməli, vəsfəsəni göndərən şeytandır vəsfəsəni və qəbul edən orqandır sənin içindəki və sənin içində bu fikir formalaşır, fırtına qopur, fırtına qopduğuna görə beyin bir plan çızır bu haramı etmək üçün. Deməli bu məlüun şeytan fikri göndərdi, fikri əsli həyata keçirdən planını çızan və onu necə həyata keçirdəcək və ona görə bədənə güc verən Allaha qarşı mübarizə aparan orqan nəfsdir. Deməli ən böyük düşmənin nəfsindir. Sənin içindədir. Necə ki Allah Subhanahu taala Taha surəsində də belə buyurur. Taha 120-də. Fa waswasa ilayhi şeytanu qala ya adamu hal adulluka ala shajaratil khuldi wa mulkin la yabla Şeytan insana vəsfəsə verərək belə dedi: "Ey Adam, yəni bizim babamızdan söhbət gedir. Sənə səni əbədi yaşadacaq ağac haqqında xəbər verimmi? O ağacı yesə, o ağacın məhsulundan yesən əbədi yaşayacaqsan və sonsuz mülkün olacaq." Hə, deməli şeytan bir sözü dedi. İnsan nə elədi? fikirləşdi, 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 plan cızdı ve etti. Bəli, değerli Müslümanlar, Allah'ın Resulü sallallahu aleyhi ve sellem bir gün e, vida həccindən qayıdır. Yani en son həcc ziyaretinden qayıdır. O ziyaretten bir neçə ay sonra Allah'ın Resulü Rabbine kovuşmuştur. Yani öldü. Hemen ziyaretten kayıdarken yolda bir xütbə verir. bidao xutbəsi deyillər ona. O xutbədə belə deyir. Ələ uxbirukum bil mümin? Sizə deyimmi müəmin kimdir? Min aminehu nnas ala amwalihim va anfusihim. Müəmin o şəxsdir ki, insanlar onlardan əmindirlər ki, o onların nə malını oğuramaz, nə də canlarına ziyan vurmasın. Bu adam möməndir. Sonra deyir: "Və müsəlman bilirsinizmi kimdir? Müsəlman o şəxsdir ki, insanlar onun dilindən və əlindən əziyyət çəkməzlər." Daha bunlar bu bunların detallına toxunmuram. Əsl hədəfimiz bu deyil. Və sonra deyir: "Mən Vəli mücahidü man cahada nəfsəhu fi taatillahi vəl mühacirü man hecera xataya vəz zunub. Mücahid bilirsinizmi kimdir? Allahın rəsulu deyil ha. Mücahid yəni əsli cihad edən öz nəfsi ilə cihad edən şəxsdir. Bəli, yəni içindəki duyğularınla, içindəki ilə mücahidə aparır mübarizə aparır, cihad elə. İçindəki ilə. Çöldən cihad asandır. Güç topluyursan, plan qurursan, döyüşürsən. Amma içimizdəki düşmənə gücümüz çatmır. Hamımız ona uduzuruq, hamımız. İnsan vardır, cihadda qələbə çalır. Qənimətdən çox götürür. Bax, cihadda qələbə çaldı, kəfirləri öldürdü, düşmənləri öldürdü. Amma nəfsini öldürə bilməyib. Deməli, çöldəki döyüşdən çox içdəki döyüşdür. Baxın, bizdə bəzi insanlar vardır, getdilər, e, döyüşdülər. Bax, düşmənə qarşı güclü oldular. Rus, fars, erməni düşmənlərini torpağımızdan qovdular. Elhamdülillah, Allah Subhanahu taala onları dini üzərə sabit etsin. Amin. Amma onların bəziləri vardır ki, o döyüşdən qayıtdıqdan sonra nəfsininə gücü çatmamışdı. Baxırsan ki, öz nəfsi üçün o döyüşdən istifadə edib nələr, nələr, nələr edir. Necə ki bizim bəzi dinqarlarımız dini biliklərindən istifadə edir, nələr, nələr edir. Baxın, görürsünüzmü? Deməli, zahirdə mübarizə asandır, daxili mübarizə ən çətin olanıdır. Deməli, bizim ən qəti düşmənimiz içimizdədir. Allahın Rəsululu bu hədisin sonunda deyir ki, hicrət edən bilirsinizmi kimdir? Əsl hicrət Allahın haramlarından qaçıb Allahın halalına. Daha doğrusu haramdan qaçıb Allahın halallarına doğru gedəndir. Yəni haramdan qaç ey insan. Deməli içindəki bu haram sevgisini öldürmək çöldəki düşməni öldürməkdən çətindir. Şeytan çöldəki düşməndir. Şeytan bizim içimizdə deyil, çöldədir. İçimizdə nəfsdir. Şeytan ora mesaj atır. Həvəs atır. Bax, o həvəsi öldürmək lazımdır. Və ya o da ki, o həvəsi halala yuritmək lazımdır. Zina başıba düşüb evlən. Niyə subaylıq, sultanlıqdır deyib zina edirsən ki? Evlən ki, zinaya düşməyəsən. Və yoxdur ki, nə qədər evliliklər var. Evlənib hələ zina həvəsini öldürə bilməyib. Deməli biz içimizdəki duyğuları öldürmədiksə töldəki düşmənlərimizin orqanlarımızın köləsi olacağıq. Bəli, dəyərli müsəlmanlar, ən qatı düşmənimiz içimizdəki nəfsimizdir. O şeytandan da qatı düşməndir. Bu qəti söz deyil, ha. Gəldiyimiz qənaətdir. Mənim başa düşdüyümü dedim, qənaət budur. Yəni əslində şeytan da, nəfs də, ikisi də bizim düşməndir. 50-50-yə də olsa İkisi də bizim düşməndir. Amma biz niyə burada nəfsin üzərində çox dayanırıq? Çünki bizim çoxumuz nəfsi unutmuşuq. Nəfsin düşmən olduğunu unutmuşuq. Hələ düşmüşük bu şeytanın üstünə. Hər şeyi şeytana da aktarırıq. Şeytan da ki, istəyirsən söy, istəyirsən təkkir elə. Şeytanın namusu yoxdur ki, onun acığına gəlsin. Və yaxud da ki, sən onu söyəndə o qəzəblənmir, əksinə Sən onu söydüksə o gülür. Niyə? Çünki deyir, bax elə özünə mömin deyir, gör mənim üçün nələr deyir. Şeytanı söyməklə o elə bilir ki, öz hirsini yatızdırır. Halbuki şeytan əslində özünü söydürməklə onun dilinə söyüşü öyrədir. O bir dəfə şeytanı söyəcək, sonra da öz dostunu söyəcək, öz övladını söyəcək. Bəli, Deməli şeytana lazım olan budur. Yəni biz şeytana heç cür zərər verə bilmərik. Bizim işimiz budur. Şeytana düşmən olaraq tanıyaq. Allahı zikr edək, şeytan bizdən uzaqlaşacaq. Bəli, sən Allahı layiqincə zikr et. Allahla ol, şeytan səndən uzaqlaşacaq. Amma nəfsin heç uzaqlaşmayacaq. Çünki nəfs sənin içindədir. Ramazan ayında Allah o şeytanı zəncirləyir. Şeytan heç nə eliyə bilmir. Ramazan ayında etdiyin bütün günahlar sənin içindəki şeyt nəfsindir. Sənin içindəki arzularındır. Nəfs orqanındır. Onun vasitəsi ilə şeytan ki, zəncirlənib Allahın rəsulu deyir. Şeytan Ramazan ayında zəncirlənir. Onun heç bir işi yoxdur artıq 1 ay sənin üzərində. Deməli gör nəfsinə oyun çıxardır bizlə. Heç Ramazanda da dayanmırıq. Bəli, dəyərli insanlar, nəfsimiz ən qatır düşmənimizdir, içimizdədir. Şeytan da düşmənimizdir, amma nəfsi unutmayaq. O, bizim içimizdə yatmış bir duyğulardır. Gəlin o duyğularımızı təmizləyək. Və səlämu aleykum və rəhmətullah və bərəkətu.